10'a çatıb. Aprelin 27-sindən 2021 və 2022-ci tədris ili üzrə ümumi təhsil müəssisələrinin birinci siniflərinin şagird qəbuluna start veriləcək. Təhsil Nazirliyindən bildirilib ki, məktəb seçimi prosesinə isə aprelin 29-undan başlanılacaq. Birinci sinfə şagird qəbulu üçün valideynlərin ərizələrinin onlayn qeydiyyatı aprelin 27-sindən start götürəcək. Məktəb seçimi isə aprelin 29-undan başlayacaq. Birinci sinfə qəbul üçün bütün prosedurlar yenə də məktəbəqəbul.edu.az elektron portalı vasitəsilə həyata keçiriləcək. Elektron sistemdə qeydiyyat valideyn və yaxud da uşağın qanlı nümayəndəsi tərəfindən aparıla bilər. Və elektron qeydiyyatla bağlı bir məsələni valideynlərin, vətəndaşların nəzərinə çatdırmaq istəyirik ki, məktəbə hazırlıq qruplarına cəlb olunmuş uşaqların artıq cari tədris ilindən, yəni belə deyək ki, elektron kabinetləri mövcuddur. Yəni onlar proseslə bağlı yenidən şəxsi kabinet açmaq, elektron qeydiyyata ehtiyac yoxdur. Sadəcə olaraq həmən özlərinə məxsus login şifrə ilə şəxsi kabinetlərinə daxil olaraq övladlarının məktəb seçimini və yaxud da məktəb seçiminin yerinə digər prosesləri həyata keçirə bilərlər. Aprelin 29-undan Azərbaycan bölməsinə sorğuların yerləşdirilməsi ilə bərabər digər dillərdə təhsil üçün birinci sinfə qəbul üzrə qeydiyyat prosesinə start veriləcək. Bura həm məktəbə hazırlıq qruplarına cəlb olunan, həm də birbaşa birinci sinfə daxil olan uşaqlara aiddir. Müsahibəyə yazılanları məktəbə hazırlıq qruplarında oxuyan uşaqlar və birbaşa birinci sinifə belə deyək ki, qəbul olmaq üçün müraciət edən uşaqlar. Məktəbə hazırlıq qruplarında oxuyan uşaqlar müsahibədən uğurla keçdikdən sonra onların belə deyək, proqram təminatında birinci sinifə qaldırılması avtomatik həyata keçiriləcəkdir. Digər uşaqlar isə müsahibədən uğurla keçdikləri halda növbəti mərhələyə məktəb sorğusuna, belə deyək ki, proqram təminatı vasitəsilə məktəb seçimi edə bilərlər. Müsahibələrin mayın 4-dən iyunun 14-ünə qədər onlayn formada həyata keçirilməsi nəzərdə tutulur. Burada uşaqların müraciət etdikləri dil üzrə şifahi nitq bacarıqları yoxlanılacaq. Bəzi məktəblərdə isə qəbul üstünlük hüququ ilə aparılacaq. Bakı şəhəri üzrə təhsil idarəsinin məlumatına görə üstünlük hüququ bir neçə hal nəzərə alınmaqla həyata keçiriləcək. Vətəndaş qeydiyyat ünvanı üzrə həmin məktəbin xidməti ərazisində yaşayırmı? Digər bir üstünlük hüququ, valideynin digər övladı həmin məktəbdə oxuyurmu? Digər bir üstünlük hüququ isə uşağın valideyni həmin məktəbdə çalışırmı? Prioritetləridir, yəni üstünlük hüquqlarıdır. Bu üstünlük hüquqları Bakı üzrə ümumilikdə təxminən 5% məktəbdə tətbiq olunur. Rayon qeydiyyatında olan vətəndaşlar övladları üçün Bakı şəhərində demək olar ki, əksər məktəbə sorğu verərək övladını həmin məktəbdə birinci sinifə qəbul edə bilər. Nazirlikdən o da bildirildi ki, müsahibənin nəticələrindən narazı qalan valideynlər mayın 22-sindən iyunun 19-una qədər apellyasiya şikayəti verə bilərlər. Lakin həmin uşaqların yenidən müsahibəsi olmayacaq. Sadəcə müsahibə vaxtı olan video çəkilişə baxılaraq müvafiq rəy veriləcək. İstisna olaraq internet problemi komissiyanın rəyi əsasında nəzərə alına bilər. Qeyd edək ki, birinci sinfə qəbulla bağlı elektron qeydiyyat prosesi sentyabrın 14-ündə başa çatacaq.